Ayağa dur, yatma, vur davulları. Son savaşa səslə mərd oğulları. Qarabağda hürür it gavurları. Eli obamızı biz azad edək, sonra başı uca vüqarla gedək. Şəhid verdi xalqım, çox qoca, cavan. Çadırda yedilər kürək yavan. Ay millət, əsirdir qızın həm anan. Ya biz torpaqları geriyə alaq, ya ölüb torpağın altında qalaq. Şərəfsiz, qeyrətsiz qanın qatanlar, erməni haqçıqla birgə yatanlar, torpağı dığaya pulla satanlar, düşmənə can qardaş, dayı deyirlər, xalqın var dövlətin onlar yeyirlər. Qarabağın yolu bağlı cəhdədir, bunu görən yoxdur, hamı kefdədir. Dərdim qalaq-qalaq neçə rəftədir. Torpaq hıçqırığı qulaq batırır, çalınan laylalar xalqı yatırır. Hardasız, ay mənim qan qardaşlarım, Qarabağ oduyla alışanlarım, əli silah tutan silahdaşlarım, sizə səslənirəm, qaçqın dağlılar, bəsdir Qarabağa dedik sağlıqlar. Azadlıq istəyir hər daşın, qayan, dünyaya kimliyin et artıq əyan, Azərbaycan söylə, ayaqda dayan, Türkün cəngisinin səsi yüksəlsin, Qarabağdan bayram sədası gəlsin.